Binəqədi rayonu Abay Kunanbayev küçəsində partlayış hadisəsi baş verib. Qeyd edək ki, partlayış hadisəsi mebel sexində baş verib. Hazırda ərazidə Daxili İşlər Nazirliyinin əməkdaşları, həmçinin Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri və xüsusi riskli xilasetmə xidmətinin qüvvələri də əraziyə cəlb olunub. Hazırda yanğının söndürülmə prosesi gedir. Qeyd edək ki, olduğumuz ərazidə yenə də partlayış ola bilər. Hadisə yerindən ən son məlumatları sizlərə çatdıracağıq. O tərəfdən nəyisə partladı, böyük bir partlayış baş verdi. O partlayış gördüm, gəlir üstümüzə gəlir yavaş-yavaş, alov da gəlir. Yaxşı da, yaxşı. Panellər qırıldı, mən elə bir şey qaldım onların ortasında. Elə bir ki, mənim üstümə panel gəlmədi, bir dənə mənim yerim salamat qaldı. Oradan çağırdım, kimisə heç kimdə cavab verən olmadı. Bir nə tərsə oradan çıxdım, bir tər çıxmışam bu vəziyyətdəyəm indi. Neçə nəfər var təqlib içərdə? Bilmir, bizim şəxdə heç kim yox idi, təkcə mən idi.